Salam, Zəfər sınaq toplusunun 5-ci sınavın izahına başlayırıq. Birinci sual, how many of these nouns can be uncountable? Bu isimlərdən neçəsi sayıla bilməyən ola bilər? Accommodation, yaşayış yeri, məskən sayılmır. Sayılan kimi mənası var, razılıq mənasında sayılır. To reach an accommodation, razılığa gəlmək bu zaman sayılır, amma sayıla bilməyən də ola bilər. Damage, təzminat mənasında sayılır, lakin zərər ziyan mənasında sayılmır, yəni bu da sayıla bilməyən ola bilər. Experience, təcrübə mənasında sayılmır, sərgüzəşt mənasında sayılır. View, mənzərə sayılır, bizə sayılmayanlar lazımdır. Scenery, mənzərə sayılmır. Permission, icazə sayılmır. Deməli 1, 2, 3, 4, 5. Bir bəndi doğru cavab olacaq. İkinci suala baxırıq. Choose a correct variant, doğru variantı seçin. The Dominican Republic, bu doğrudur. Bilirik ki, ölkə adının yanında əgər Republic sözü gəlirsə, bu zaman Z artikli işlənməlidir. İkinci, The Sahara doğrudur. Deməli, səhraların qarşısında Z işlənər. Netherlands, Niderland o ölkələrdən ki, istisna ölkələr siyahısındadır. Qarşısında Z işlənərdir, lakin verilməyib. The Hyde Park, park adlarının qarşısında Z işlənməz. Doğru cavabımız 1-2, A bəndi doğru cavabdır. Üçüncü suala baxırıq. Saçdan sonra ismin gəlməyə mütləqdir. Əgər sayıla bilən tək isimsə, bu zaman artikli gələcək. Deməli, 1 doğrudur. So'dan sonra isim gəlməz, 2 yanlışdır. So'dan sonra ya sifət gələr, ya zərf gələr, 3 doğrudur. İnafdan sonra sayıla bilən isim gəlirsə cəmdə olur. Sayılmayan isim də təkdə olacaq, təbii ki. 4 doğrudur. Quite, sonu t ilə bitən quite sözü bu sakit deməkdir. Bir dəfə sonu i hərfi ilə bitən quite, bu tamamilə. Burada demək istəyilmiş ki, tamamilə yaxşı bir iş, sakit bir iş yox. Deməli, 5 yanlışdır. Doğru cavabımız olacaq 1, 3, 4. Y bəndi doğru cavabdır. Dördüncü suala baxırıq. Düzgün cümləni istəyir bizdən. A yanlışdır. In spite of-dan sonra cümlə gəlməz. Burada it rains gəlib, yanlışdır. B, although the traffic was heavy, they couldn't come in time. Baxmayaraq ki, trafik nəqliyyat ağır idi, çox idi. Onlar vaxtına çata bilmədilər. Yəni, burada cümlədə bir ziddiyyət yoxdur, amma ziddiyyət bağlayıcısı verir. Buna görə yanlışdır. C-yə baxırıq. Even though it snowed, we went for a walk. Baxmayaraq ya qar yağıdı, biz gəzməyə getdik. Bəli, burada ziddiyyət var və even though-dan sonra cümlə gəlib. Doğrudur. I'll leave my phone switched on in case of-dan sonra cümlə gəlməz. Burada amma cümlə verib. Ona görə yanlışdır. 7-dəki unless inkarlıq bildirir və o unless olan hissədə don't olmazdı. Ona görə yanlışdır. Deməli, 4-də C bəndi doğru cavabdır. 5-ci suala baxırıq. Trafikdə, yəni işıqforda olacaq. Turn left, sola dön. Edge traffic light olar və crossdan sonra da işinə gəlməz. A bəndi doğrudur. 6-cı suala baxırıq. Drive on. Drive on sövq etmək, yaxşılaşdırmaq və get up bir mənası bilirik ki, yataqdan qalxmağı, digər mənası da yaxşılaşdırmaq, irəli çəkmək mənası var. Give in, təslim olmaq, keep on, davam etmək, get on, minmək, nod off, mürgüləmək. Deməli, 6-da doğru cavabımız olacaq D bəndi. 7-ci suala baxırıq. I am hungry and the dinner smells well. Burada smell və taste feilləri bilirik ki, bağlayıcı feil olarsa, özündən sonra sifət gələr. Əgər başqa cür desək, smell və taste feillərindən əvvəl əgər cansız isim gələrsə, bu zaman sifət gələcək. Demək, görək smelldən əvvəl dinner cansız isim gəlib və burada well yox, good olardı. Ona görə yanlışdır. Bir də drive carefully olardı. Çünki ehtiyatla sür zərfdir. Burada elobay olardı. Ona görə yanlışdır. Və I am tired, I am getting hungry. Mən yorğunum və getdikcə də acıram. Bu doğrudur. It was really amazingly olmaz. Çünki bizim feilimiz to be-dir və burada elobay olmazdı, zərf olmazdı. 7-dəki why do you always look at me so boring? Look at əsas feildir və özündən sonra sifət yox, zərf gələrdi. Doğru cavab C bəndi. 8-ci suala baxırıq. Düzgün cümləni istəyir. I am tired because I have been working hardly. Hardly cümlənin sonunda gəlməz. Feildən əvvəl gələrdi. Burada belə olsaydı ki, I have been working hard, çox çalışmışam, ona görə da doğrulardı. 2-yə baxırıq. I tried hard to remember her name, but I couldn't. Mən çox çalışdım onun adını xatırlayıb, amma bacarmadım. Bu doğrudur. We have only met once, we hardly know each other. Biz bir dəfə görüşmüşük, yəni demək olar ki, birbirimizi tanımırıq. Bu doğrudur. Hardly feildən əvvəl gəlir və tərcümə cəhətdən də doğrudur. Your writing is perfect, I can hardly read it.
Burada doğru, düzdür. Yəni feildən əvvəl gəlib adlı, amma yəni cümlədə bir məntiq yoxdur. Sənin yazın mükəmməldir. Mən çətinliklə oxuya bilirəm. Yəni burada ya mükəmməldirsə çətinliklə yox, asanlıqla oxumalı idi. Ona görə 4 səhvdir. Doğru cavabımız 2, 3. C bəndə doğru cavabdır. 9-cu suala baxırıq. Her illness was. Burada zəng görürsə müqayisə dərəcəsidir və görürük ki, burada feilimiz də was to be-dir, yəni bağlayıcı feildir. Deməli, zərfləri çıxırıq və maçdan sonra müqayisə gələrdi. Maç serious olmaz, ona görə Y bəndinə çıxırıq və serious çox hecalı olduğuna görə onun müqayisəsi R-lə düzəlməz. C bəndinə çıxırıq. Deməli, much more serious B bəndi doğru cavabdır. 10-cu suala baxırıq. To be taken to hospital, bu doğrudur. Xəstəxanaya aparılmaq doğrudur. To go back to itəli olardı, ona görə 2 yanlışdır. To drive to the airport doğrudur. İstiqamət bildirən sözünümüz var. On the way home-un qarşısında to işlənməz. Doğru cavab 1, 3. B bəndi doğru cavabdır. 5-ci suala baxırıq. Definitionla bağlı olan bir testi. Parchment, pergament, eloquent. Bu dilli dilavər, yaxşı danışıq bacarıq olan. Qoçdakı, bu da dərə demək. Deməli, bir parchment gedəcək 1A. 2 dilli dilavər gedəcək C. 3-də B. A, C, B. B bəndi doğru cavabdır. 12-ci suala baxırıq. Burada incorrect antonimlər istəyir. Bir doğrudur, yəni doğru antonimdir. Catch, tutmaq, release, azad etmək. Doubt, şübhələnmək, trust, inanmaq bir-birinin əksidir. Temporary, müvəqqəti, permanent, daimi, bu da doğru antonimdir. Exist, mövcud olmaq, perish, məhv olmaq. Bu da doğrudur. Lakin Y-də hər ikisi antonimdir. Yəni hər ikisi sinonimdir daha doğrusu. Yəni hər ikisi qəzəb, hirs deməkdir. Bizə də incorrect olan deyir. Deməli, Y bəndi doğrudur. Yanlışı tapdıq. 13-ə baxırıq. Düzgün cümləni istəyir. Growing flowers and trees is my hobby. Mübtədamız görür ki, cərnə ifadə olunur və xəbər təkdədir. Bu doğrudur. Tea and coffee is, deməli, sayılan və sayılmayan isim olmağından asılı olmayaraq, əgər and-lə bağlanıbsa, mübtədə bir-birinə, deməli, burada xəbər is yox, are olardı. Ona görə B yanlışdır. Every man, woman and child. Everydən sonra neçə dənə isim olur olsun. Yəni, xəbər təkdə olacaq. Burada needs olardı. Ona görə C yanlışdır. My dog as well as my cat. As well as-dən əvvəl gələn mübtədə deməli, təkdirsə tək xəbər. Burada likes olmalıydı. Ona görə yanlışdır. 4,000 miles is olardı. Çünki mübtədə əgər zaman, məsafə, ölçü bildirən sözlərlə ifadə olunursa, bu zaman xəbər təkdə olar. 14-cü suala baxırıq. Incorrect soruşur. I still don't know what he came for. Mən hələ də bilmirəm ki, o niyə gəlib. Bu doğrudur. Deməli, what for, nə üçün? İşte, why for olmaz, amma what for olar. Yəni, what for bərabərdir why-a. The way by which he must return runs through a forest. Yol hansı ki, o qayıtmalıdır, meşənin içərisinə gedir. Bu da doğrudur. I don't know the engineer. Mən mühəndisi tanımıram. Kimin ki haqqında? About whom you are speaking. Bu da doğrudur. He could easily remember the place in which. O asanlıqla tanıdığı yeri hansındakı ya orada olmalıdır. In which ya da ki where. Doğrudur. I remember the year where I got a certificate. Bu yanlışdır. Deyir ki, mən ili xatırlayıram, nə vaxt ki sertifikat almışam, hardakı yox. Zaman bildirən sözdən sonra where yox, when gələrdi. Ona görə ili yanlışdır. Bizdən də yanlışı istəyir deyə doğru cavabımız olacaq Y bəndi. 15-ci suala baxırıq. How many variants can be used? Neçə variant burada işlənə bilərdi, düz ola bilərdi. Mən deyir ki, ondan bunu hardan aldığını soruşdum. Bir də kimdən aldığını soruşdum deyə bilərik. Bir olacaq who he bought it from, bir də where he bought it from. 1, 4, demək 2 dənə doğru variant var. Doğru cavabımız olacaq B bəndə. 16-cı suala baxaq. Choose a correct variant, doğru variantı seçin. A yanlışdır. Have to'nun inkarı don't have to, doesn't have to olardı. Burada olmalı you don't have to, ona görə yanlışdır. B-də needn't veribsə, deməli modal feildir, özündən sonra feil gəlməlidir, to-suz məsdər. Amma burada feil yoxdur, bu da yanlışdır. She needs veribsə, deməli bu şəxsi zamana görə dəyişibsə, deməli bu əsas feil özündən sonra to return olardı, bu da yanlışdır. How much money do you need? Bu doğrudur. Had to'nun sualında biz had'i irəli keçirmirik, mübtədəni əvvələ keçirmirik. Biz burada did I have to olardı. Bu yanlışdır. Demək, doğru cavabımız olacaq D bəndi.
17-ci suala baxaq. Needn't görürsə, deməli bu modal feildir. Özündən sonra tuzsuz məsdər tələb edir. Tuzsuz məsdər olanda birdir, read, bir də speak to the manager. Doğru cavab 1-4, A bəndi doğru cavabdır. 18-ci suala baxırıq. Passive voice istəyir düzgün cümlə, məchul növdə olan düzgün cümləni. The bear was caught by the hunters. Ayı ovçular tərəfindən tutuldu. Bu doğrudur. Nəqli cümlədir və nəqli cümlədə to be də feil ki ard-arda gəlir, deməli məchul növdür. 2 yanlışdır. Sual cümləsinin sonunda əgər sifət gələrsə, tərzi hərəkət zərfi gələrsə və isimsiz forma yəriyə vəzifləri mine, yours, his, hers, ours gələrsə, bu məchul növ deyil. Deməli 2 yanlışdır. Və sual cümləsi were, was, is, are ilə başlayarsa, bu da məchul növ deyil. Və 4 məchul növdür. Were the old buildings restored, deyir köhnə binalar bərpa olundu mu? Bu məchul növdür. Doğru cavabımız olacaq 1-4. C bəndi doğrudur. 19-cu suala baxırıq. Bu prepositionlarla, yəni sözünlərlə bağlı olan bir testdir. Yəni bu əzbərə söykənir. In vain boş yerə, succeed in bir şeydə uğur qazanmaq. Doğru cavab olacaq B bəndi. 20-ci suala baxırıq. Neçə dənə söz adjektiv sifətdir. Lovely bilir ki, sonu ilə ilə bitən sifətdir. Joyous bu şən-şad sifətdir. Obediently bu zərfdir. Obedient sözündən sifətinə yaranmış zərfdir. 3 olmaz. Adjoining bitişik bu sifətdir. Ekonomik iqtisadiyyat bu isimdir. Bu sifət olsa da ekonomik olardı. Lived sifətdir. Deməli 1, 2, 3, 4, 4 dənə burada sifət var. 21-ci suala baxırıq. Burada confusing verblərlə bağlıdır. Deməli, lay neysə bir yerə qoymaq, bunun keçmiş zamanı laydi. Feil sifət ikisi laydi. Və özündən sonra obyekt tələb edir. Bir də var ki, uzanmaq lay, bunun keçmiş zamanı lay və feil sifət ikisi layin. Və bundan sonra obyekt gəlməz. İndi baxırıq. Deməli, bir he had lain the baby. Deməli, bu laindirsə, bu uzanmağın feil sifət ikisidir və özündən sonra obyekt gəlməz, amma burada obyekt verib. Deməli, bir yanlışdır. 2-yə baxırıq, lay veribsə, ya bu qoymağın indiki zamanında, ya da ki, uzanmağın keçmiş zamanında. Əgər uzanmağın keçmiş zamansa, özündən sonra obyekt gəlməz, amma burada obyekt verib, bu səhvdir. Əgər bu indiki zaman olsaydı, burada lays olardı. Sonuna s artılardı. Və 3-ə baxırıq. You laid in the sun. Bu laid, lay qoymaq feilinin keçmiş zamanında və özündən sonra obyekt gəlir, amma burada obyekt yoxdur. Deməli, 3 də yanlışdır. Və 4-ə baxırıq. I lay down on the bed to rest. Deməli, bu lay uzanmaq feilinin keçmiş zamanı laydi və özündən sonra da obyekt gəlməyib. Deməli, bu doğrudur. Mən dincəlmək üçün uzandım çarpayıda. Don't lie in the sun. Bu da uzanmaq birinci formadır. Deməli, özündən sonra obyekt gəlməyib, doğrudur. Deməli, 4-5 olacaq C bəndi doğru cavabımız. 22-yə baxırıq. Deməli, if-dən sonra indiki sadə zaman olsa, digər tərəfdə keçmiş sadə zaman, indiki zaman olsa gələcək sadə zaman olar. If-dən sonra keçmiş sadə zaman olsa, digər tərəfdə should, would olar. If-dən sonra keçmiş bitmiş olsa, digər tərəfdə should have, would have, feil sifət 2 olardı. Deməli, elə bəndi doğrudur. B bəndinə baxırıq, studied keçmiş sadədirsə burada elə would olardı. Yəni burada have feil sifət 2 olmazdı. Ona görə yanlışdır. C-də də indiki zamanla would uzlaşmır. D-də də bu məchul növdə olmazdı. Y-də də ki have indiki bitmişlə keçmiş bitmiş uzlaşmazdı. Deməli doğru cavabımız elə A bəndidir. 23-ə baxırıq. Had Peter'in inkarı özü ilə düzəlir, bir düzdür. I got him. Deməli get somebody to do something. Deməli, burada get him olduğunu görə, burada to repay olardı. Ona görə bu yanlışdır. I would rather you went. I would rather'dən sonra əgər mübtədə gəlirsə, past simple işlənir, bu doğrudur. Would rather'dən sonra əgər fail gəlirsə, to-suz işlər, not go home, bu doğrudur. Would prefer'dən sonra to gələrdi, doğrudur. Və get use'dan sonra, get used to-dan sonra gerund gələrdi, bu yanlışdır. Doğru cavablar olacaq 1, 3, 4, 5. 5 dənə doğru cavab var. Demək, yanlış olan bir 6-cı idi, bir də 2-ci idi. Onu da 5 ilə bıraxıq. 3 dəqiqə. Deməli, 1 doğruydu, 3 doğrudur. 1, 3, 4. 1, 3, 4, 5. Burada 4 dənə cavab var. Bir dəqiqə. Deməli, 1 doğru oldu. Hadn't, 2 də burada yanlışdır. 3 doğrudur.
4 doğrudur, 5 doğrudur, 6 yanlışdır. 1, 2, 3, 4 dənə doğru cavab var. C bəndi doğrudur. 24-ə baxırıq. Biografi last year. Last year'ın görürsü söhbət keçmiş zamandan gedir. Bitmişləri çıxıram. Keçmiş sayda olacaq. Və did də burada işləməyə, yəni təsdiq cümlədə biz did işlətmirik. Və appear də təsirsiz feildir deyə məchul növdə işlənməz. Doğru cavabımız olacaq B bəndi. 25-ə baxırıq. Either or uzlaşmada, yəni xəbər özünə yaxın mübtəda ilə uzlaşır. Ona görə də burada my sons cəmdə olduğuna görə biz qarşıda cəm yazacağıq. Were, are, 2, 4. Doğru cavabımız Y bəndidir. Baxırıq 26-cı suala. Deməli, 26-cı sualda biz baxırıq mübtədamız, burada həmcins mübtəda var 2 dənə və biri təsdiq, biri inkardırsa biz təsdiqlə xəbər uzlaşdırırıq. Deməli, students cəmdir deyə xəbər cəm olardı, ona görə yanlışdır. More than one-ın xəbəri təkdə olar, doğrudur. Yəni, tək isim, tək xəbər olar, doğrudur. The students, each əgər isimdən sonra gəlirsə uzlaşmada iştirak eləmir. Yəni, students cəmdir, cəm xəbər olacaq, bu doğrudur. One of the students who xəbər cəm olar. Burada tək verib, the only one of the students who xəbər tək olar, bu doğrudur. Deməli, doğrularımız oldu 2, 3, 5. A bəndə doğru cavab. 27-yə baxırıq. Prudent, ehtiyatlı, tədbirli, scat səhv eləmək, restrain, kontrol altına almaq, suspenseful, şübhəli, həyəcanlı, narahat. Deməli, prudent, ehtiyatlı, tədbirli gələcək 1C, scat səhv eləmək, bu gedəcək D. Restrain, kontrol altında saxlamaq olacaq B. 4-dəki olacaq A. Deməli, C, D, B, A. D bəndi doğru cavabdır. 28-ci suala baxırıq. Fallback on müraciət etmək, çətin anda müraciət etmək. Yəni, bunun da mənası have resource to when it is difficult. Doğru cavabdır. Bu dərsliklərimizdə də var. 29-cu suala baxırıq. I tasted this so much. Deməli, dedik ki, əgər taste və smell feilindən əvvəl canlı isim gələrsə, bu zaman zərf işlənəcək. Bu da much müqayisə dərəcəsinin sözünün olduğuna görə olacaq much more carefully. 30-a baxırıq. It is a house, sitting rooms look out over wonderful walled garden. Deməli, iki ismin arasında yəni canlı cansız olmağın asılı olmayaraq xuz işlənəcək. 31-ə baxırıq. The book last week was mine. Deyir ki, dünən oğurlanmış kitab, keçən həftə daha doğrusu oğurlanmış kitab mənimkidir. Ya burada feysət 2, yəni qısaldılmış formana verir stolen. Ya da ki, zət verəcəksə, zət was stolen, yəni tam verməliyik. Burada zət stolen yazı was yoxdur, ona görə yanlışdır. 3 doğruda kitab hansınınki, yəni mübtəda xəbər verib, tam verib bunu. 4 ona görə yanlışdır ki, canlı cansız isimdən sonra ümumiyyətlə vot gəlmir. Vot əsasən feildən sonra gəlir, ona görə yanlışdır. Bir də 5 doğrudur. He had stolen. Yox, 5 ona görə yanlış olacaq. Çünki burada last week olmasaydı, əgər yəni keçmiş sadə zaman zərfi olmasaydı, hə, indiki keçmiş bitmiş zamanı işlədərdi. Amma burada keçmiş sadə zaman olduğuna görə keçmiş bitmişi işlətmirik. Yəni zaman zərfinə əsasən 1, 3 doğru cavabımız olacaq B bəndi. 32-yə baxırıq. I don't care. Deyir ki, mənim üçün fərq yoxsa, gedirsən yoxsa qalarsan. Burada or varsa, deməli, bu isə or işlənəcək. 33-ə baxırıq. He is hardly respected in the village. Ona kəndli demək olar ki, hörmət edilmir. Və görürük ki, dialogdur, təsdiqə təsdiq, inkara inkar verəcək və biz baxırıq ki, burada hardly söz var, deməli, inkardır cümləmiz. Burada da is respecteddir. İndiki sadənin məchuldur. Ona görə aşağıda olacaq isn't he. Əgər burada vergül olsaydı, bu tərəfdə is he olardı. Amma dialogda təsdiqə təsdiq, inkara inkar verilir. The price of the oil, deməli, neftin qiyməti. Rise təsirsiz feildir və o məchula düşə bilmir. Deməli, 2 yanlışdır. Rise cümlənin xəbəri heç vaxt feysət 2 ilə verilə bilməz, 1 də yanlışdır. Qalxdı, deyirik ki, neftin qiyməti qalxdı, 3 doğrudur, keçmiş zamanda verib. Əgər 4 düz olsaydı, qalxır deyər, o da rise-siz olar. Çünki ofdan əvvəl təksim gəlib, ona görə 4 də yanlışdır. Will be rise olmaz, will be olmaz, çünki elə bu məchulda olardı, rise fiildə məchula düşmür.
Yəni ya olmalıdır will rise, yəni feil varsa bir niyə işlənsin. Deməli 6 düzü will rise verib. Raise qaldırıldı. Bu da məchulda olması üçün gələ burada was raised olardı. Buna görə bu da yanlış. Deməli doğru cavabımız olacaq 3, bir də 6. 2 dənə doğru cavab var. baxırıq. She made up mind to play. Make-li ifadələr yəni to ilə işlənir. Məcbur etmə mənasında olanda to-suz işlənir. Bir yanlışdır. She had made no efforts to check. Bu doğrudur. Yəni make-li ifadələrdir və to ilə verilib doğrudur. I don't mind-dan sonra deməli gerund gələr. Doğrudur. Enjoy-dan sonra gerund gələrdi. Yanlışdır. I have to remember to send an email to my friend. Bu remember-dən sonra to o zaman gəlir ki, bir şeyə gələcəkdə, yəni xatırlamalı olduğumuz bir şeyi biz onu to ilə veririk. Yox, keçmişdə olan bir şeyi xatırlayırsa, bu zaman gerundla veririk. Deməli bu da doğru. Doğru olacaq 2, 3, 5. A bəndi doğru cavabdır.